Dostlar, belə bir sualla başlamaq istəyirəm. O sizə qarşı hansı hissləri duyur? Manara kartından açacam. Burada biraz şəkillər ə, ola bilərsə nəbəbsizdir. İndi bizim mentalitetə görəmidir, nəyə görə kartların üzünü göstərməyəcəm. Manaraydan baxıram. Hisslərə aid. O sizə qarşı hansı hissləri duyur? Hoşunuza, kiminəsa xoşumuz gəlirsə, nə isə başlanğıcındasızsa hansı münasibətin belə bir insana hissəsiz tutarsınız ürəyinizdə. İndi kimə bu, bu mövzu maraqlıdırsa izləsin. O mənə qarşı hansı hissləri duyur? Baxın, üç variant olacaq dostlar. Ə, e, tutun hansı variant sizə xoşdusa, e, o mənə qarşı hansı hissləri duyur? Baxaq görək ə <tisAl> hansı hissləri duyur. 3 variantdır, hansı fərqsə tuturuq. 1-ci variantdan başlayıram. O sizə qarşı hansı hissləri duyur? Baxın, e, bu adamın sizdən xoşu gəlir, bunu bilin. bilin. E, və indi bu elə bilər ki, siz elə bir yerə o belə bir düşüncədə olan adamdır ki, biraz mental dəyərlərə fikir verən adamdır, mental. Bilirsiniz də, adətən ana, baba, hə, yəni belə dəyərlərə fikir verən insandır və xarakteri belə olduğuna görə çoxdullabinsə hislərini biruzə vermir, amma sizə qarşı sizə elə düşünür, elə bilirsiz də, elə tipdə o insan olduğumuzu bilir və sizə qarşı ə, simpatiya hissləri var, amma hörmətlə yanaşır. Yəni sizə qarşı deyək ki e, belə yaxşı insansınız, ağıllısınız, abırlısınız düşünür. Bax belə bir hisslər var hörmət mənasında, hissləri var bu insanın sizə və daha ciddi, məsələn, sevgi nöyündəsə, bu adam sizə daha ciddi yanaşır deyə bilərəm, yəni ciddi addımlar ata bilər bu adam sizin tərəfə, hörmətlə. Bax belə bir hisslər duyur, duyur birinci variant. İkinci varianta baxırıq, dostlar. <laughs> Ta, o insan sizin evlənmək istəyir, sizinlə bir yerdə olmaq düşür buna. Bir yerdəsiz bəlkədə. Ciddi, yaxşı adamdır, hörmətli adamdır. Ciddidə fikri var bunun. Hətta evlilik məsələləri ola bilər sizin aranızda. Yəni o yoxdusa da o ora gedib çata bilər. Çox gəşək. Bir yerdə olmaq. Hətta illik, illik də deyək də kitab bilməsin çox gözəl. Bu belə bir hisslər duyur bu adam sizə qarşı, belə bir fikirlər də, belə bir minnətdir. Və belə ikinci variant, dostlar, üçüncü variantı baxaraq sizə daha gənç hisslər duyur. Siz bunu yəni çox gözəldir, dostlar. Vallah bu siz sizi elə yaxşı qadın bilir də, bu ağıllı Sevgili, gözəlsiz, çox qəşəng qadınsınız, qadın baxırsa qadındır, kişi baxsa kişidir, çox gözəl insansınız. İnsan olaraq da gözəlsiz, sizə hörmət qoyulur, hörmətlə baxır bu adam sizə. Həyatının qadını da eləyə bilər, belə həyatının kişisi eləyə bilər bu sizi. Çox belə hissiyatlı, gözəl, hörmətli, sevgi dolu hisslər duyur sizə. Bax belə dostlar. İkinci variant da belə. Partnosa görə minnətdaram. Klass verməyi unutmayın. Enerji abmeni üçün deyək ki, nərd yerlər minnətdarlılıq hissi varsa və mənə bir klass verərsiz, məni də şad edəyərsiz, dostlar. Sağ olun.